Ukrayna. Ukraynada döyüşlər ara vermir və ümumiyyətlə bugün çox hərəkətli keçib. Bunlar barədə indi Kiyevdən efirimizə bağlanan xüsusi müxbirimiz Amal Alışarlı bizə məlumat verəcək və Amal artıq studiyada da eşidirik sizi. Xəbərlərə görə bugün belə deyək də hərbi siyasi yeniliklər var. Təşəkkür edirəm Samirə. Ukraynada günün əsas xəbəri Prezident Zelenskinin işğaldan yeni azad edilmiş Xerson şəhərinə səfəridir. Prezident sakinlərlə və şəhəri azad edən xüsusi təyinatlılarla görüşdü. Xersondan hərbi siyasi mesajlar verdi. Zelenski dedi ki, işimiz Xersonla yekunlaşmır. Ukraynanın bütövlüyü uğrunda mübarizəmizə sona dək davam edəcəyik. İndi hərbi komandanlıq Cənub cəbhə xəttində Dnepr çayının sol sahilində əks hücum əməliyyatlarını davam etdirə bilmək üçün prioritetləri araşdırır. İki əsas variant üzərində durulur. Əgər əməliyyatlar qurudan davam etdiriləcəksə, güc Melitopol istiqamətinə köklənəcək. Alternativ variant isə daxili sular və Qaradənizdən əməliyyatlara davam etməkdir. Bu məqamda Ukrayna ordusunun ən çox güvəndiyi silah NATO-dan idxal edib təkmilləşdirdiyi kamikadze dəniz dronlarıdır. Hər halda gedişatı izləmək lazım gələcək, çünki taktiki planlarla bağlı öncədən detal açıqlanmır. Donbasdakı son durumla bağlı isə detallar açıqlanır. Lugansk vilayətinin Makiyevka kəndi azad edildi. Hərbi komandanlıq bildirir ki, Makiyevka kiçik kəndi ancaq Severodonetsk və Lugansk şəhərlərinə gedən ana yolun üzərində yerləşdiyi üçün əhəmiyyətlidir. Makiyevka Lugansk vilayətinin işğaldan azad edilən sayca 13-cü yaşayış məntəqəsidir. Donetskdə isə aylardan bəri davam edən ənənə bugün də belə deyək pozulmadı. Rusiya hərbi birlikləri vilayəti ələ keçirmək üçün müntəzəm hücumlar təşkil edir, itkilər verir. Ukrayna tərəfi isə mövqeləri qorumaqdadır, gün ərzində xüsusi diqqət çəkən bir irəliləyiş və ya geri çəkilmə müşahidə edilməyib. Yeri gəlmişkən Rusiya ordusu Ukrayna müharibəsində ən böyük texniki və fiziki itkisini də elə Donetsk vilayətində verib. Paytaxtda nisbi sakitlikdir. Hərbi Hava Qüvvələri Komandanlığı bildirir ki, Kiyev vilayəti üçün aktual problem raket hücumlarıdır. Belarusda Rusiya Hava Qüvvələrinin mövqeləndirdiyi qırıcı təyyarələr ballistik raketlər daşıyırlar, zaman-zaman test uçuşları həyata keçirirlər. Rəsmi Kiyev üçün, yəni təmas xətlərin olduğu qədər Belarus sərhədi də diqqət mərkəzindədir. Günün əsas mövzuları bunlar idi Samirə. Buyur. Təşəkkür edirik Amal.